Nəzərin fərqinə varsaq da, əksərən əhəmiyyət vermədiyimiz tullantılar zaman irəlilədikcə planetimiz üçün daha ciddi məsələyə çevrilir. Günbəgün tullantıların miqdarı artmaqla, həm də onlardan səmərəli istifadənin potensialı yüksəlir. Mebel sahəsində çalışdığımız üçün elə ilk gündən taxta materiallarının tullantıları diqqətimizi cəlb etdi. İlk başlarda müxtəlif fikirlər düşündük, fərqli məhsullar üzərində müzakirə etdik. Hal-hazırda sizə təqdim etdiyimiz layihə ən cəlbedicisi oldu. Taxta materialı MDF-in tutulantlarını kvadrat şəkildə kəsərək iki fərqli rəngdən 64 hissə topladıq. İstifadəsiz qalan DVP materialından isə altlıq hazırlayaraq 64 parçanı MDF çərçivəyə aldıq. Üzərinə fiqurların rahat hərəkətini təmin etmək üçün ölçüsü istifadəyə uyğun olmayan şüşə materialı ilə örtüy qatı yaratdıq. Təkkər emaldan gördüyünüz kimi kreativ, gözəl şah mat taxtası əsəriyə gəldi. Yaşamın formalaşdığı dövrdən günümüzə dəy, planetimizi əmanət olan ağızları qorumaq, sosial məsuliyyətlərə əlavə təkrar emal və yaratmaq missiyasına xidmət et.